Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azerbaycan ve Türkiye Emek ve Ahalinin Sosyal Müdafiyesi Nazirlikleri pensiya ve muavinetle təminatı sosyal müdafiyesi sahasında karşılıklı faaliyet üzere danışıklar aparır. Məqsəd hər iki ölkə vətəndaşlarının sosial müdafiə alətləri ilə əhatə olunma dairəsinin genişləndirilməsidir. Mövzu ilə News 24 AZ-a danışan millət vəkili iqtisadçı Vüqar Bayramov bildirib ki, qonşu və strateji baxımdan yaxın olan ölkələr arasında pensiya sahəsində islahatların gücləndirilməsi çox vacibdir. Bu baxımdan Türkiyə ilə Azərbaycan arasında da belə bir əməkdaşlığın genişləndirilməsinə ehtiyac var. Bu bir tərəfdən pensiya haqlarının ödənişlərinin tanınması, digər tərəfdən pensiya hüquqlarının qorunması aspektindən çox önəmlidir. Çünki bəzi hallarda vətəndaş qonşu ölkədə çalışır, uzun müddət orada yaşayır və yaşayıb işlədiyi müddətdə ödənişlər edir. Amma pensiya yaşında öz ölkəsinə qayıdır. Nəticədə iki tərəflə anlaşmaya ehtiyac var ki, onun pensiya ödənişləri məhz öz ölkəsinə qayıtdıqdan sonra tanınsın və pensiya məbləğinə təsir göstərsin. Ona uyğun olaraq da pensiya ala bilsin. Azərbaycan və Türkiyə arasında da oxşar modelin formalaşması və qarşılıqlı olaraq hüquqların tanınması eləcə də ən yaxşı təcrübələrin transfer edilməsinə ehtiyac var. Bu əməkdaşlıq xüsusən də işləyə pensiya ödənişi həyata keçirən vətəndaşlarımızın hüquqlarının daha yaxından tanınmasına və qorunmasına imkan verəcək.